həkim olmaq istəyir. Onun arzusu həkim olmaqdır. Amma o müəyyən fənlər var ki, o fənləri heç cür qavraya bilmir. Bacım onu müxtəlif müəllimələr yanına qoyub, indiyənə qədər hazırlıqlar gedir, hələ də gedir. Qız ağlayır belə ki, mən həkim olmaq istəyirəm. Ana da deyir ki, ya sənin nəticən ortadadır. Bu nəticə ilə sən həkim ola bilməzsən. Bu günləri siz bir çox, yəni valideynlərin çıxış yolusunuz əslində ki, övladının düzgün öyrənməsini öyrədəcəksiniz. Elədir, yəni istənilən yaş kateqoriyasına, istənilən şəxsə biz öyrənməyi öyrədə bilərik. Bir dənə şərtimiz odur ki, adam özü bunu istəsin. Sadəcə istəsin. Sadəcə istəsin və özünə bir zaman ayırsın, verilən tapşırıqları eləsin. O da çox qısa bir zaman, yəni gündə 20 dəqiqəlik, 30 dəqiqəlik bir zamandır. Müddət nə qədər olur Müşahim bəy? Ümumi bunun öyrənilməsi, biz 3 günlük bir təlimlə bunu keçirik. Gündə 8 saatdan ümumidə 20-24 saatlıq bir təlimdir. Bunu bir dəfə öyrəndirsə, o ömür boyu zaten sizə kifayət edir.